الرحيم الحمد لله رب العالمين وصلى الله على محمد وآل محمد. Vilayet konusunda yetiştiği bu ayeden söhbet elədik ki 55, 56, 57. Maide suresinin ayeleri. İnnemâ veliyyukumullah ve resuluh vellezîne âmenû ellezîne yukîmûnesselâte ve yutûnezekâte ve hum râkiûn. Arz ettiği hidmetuza ki bu ayenin Allah'ın vilayeti birçok ayelerle de bundan önce hidmetuza arz olunmuştu ki aslında din sadece istir diye Allah sana mənə hakim olsun. Başka bir sözü yoktu din. Allah var, bir başlangıçtır. Allah Rabbidir, o da başlangıçtır. Bunlar hamısı müqəddəmədirlər, başlangıçdırlar. Oradaki değil, Allah sana hakimdir, başkası yok, bu dindir. Din budur. Din bizi buna davet edir. Allah bize hakimdir, hakimdir. Bunu da akide haddinde yok. Ve etesimu billah huve mevlakum ni'mel mevla ve ni'mel nasir. Eğer bir kelimede ben size diyem din İslam ne istiyor diye bize. Sure-i Hacc'in zahiren ahırıncı ayesidir. Ve etesimu billah huve mevlakum. Yapışın Allah'a, sizin Mevluz o değil. Sizin başkanınız Allah. Tutun. Namaz elə odur. Zekat odur. Oruç odur. Allah'a yapışmak budur da. Her yerde deyir, bunu yap deysen yapıram. Deyir, yapma yapmıram. Yapış Allah. Allah'ı bırakma. Her yerdeki adam günah işleyir, orada Allah'ı bırakır. Her yerdeki adam vacibin emel etmir, orada Allah'ı bırakır. Allah deyir, yap deyir, yapmıram. Bıraktı da Allah. Ve etesimu billah. Yapışın Allah'a. Huve mevlakum. O sizin Mevluzdur. Başka Mevluz yoktur. Ni'mel mevla ve ni'men nasir. Ne güzel Mevladır ve ne güzel size yardım edendi. Çünkü başkalarından yapışmak neden dolayıdır? Bir gün yardım eder bize, bir gün bize halleder, bizim sıkıntılarımızı halleder, çözüm yapar, neyine? Huve mevlakum. Ni'mel mevla ve ni'men nasir. O size yardım edecek. Hem dünyada hem ahiret. Bu din. Ve Resuluhu dediği Resul'da Mevla tekrar olmayıp çünkü Allah'ın vilayetini sadece Resul icra ediyor. Hiçbir söz kendinden yoktur Resul. Men yutir Resul fakat et Allah. Peygamberin çünkü Allah'tan başka sözü yoktu. Allah diyen sözden başka sözü yoktu. Onun da vilayetiyle sadece Allah'ın vilayetidir. Ve elə bu bir kuraldır. Bir kesim bize vilayeti var ki Allah diyeni diye. Eğer ihtimali olsa muhtemeldir ki filan adam bize Allah diyeni demiyor, onun bize vilayeti yok. Niye? Çünkü Allah'tan başkasının vilayeti yok. Pes eğer imamın, peygamberin bize vilayeti var, çünkü Allah'ın sözün biri değil. Ama imamla, peygamberle başka bir müştehidin farkı buradadır ki, İmam peygamber çünkü masumdular, hiç vaxt Allah'ın sözünden başka sözü demezler. Müştehidde iki tane ihtimal var. Biri budur ki yanlış anlaya, Allah'ın hükmüne ulaşmaya. Biri budur ki hava nefsi ola. Allah'ın hükmünü bıraka. Hava nefsi olan müştehidin hiç vaxt bize zat-ı vilayeti yok. Ama birden yanlış yaptı, yoldan çıktı, iştibah etti bir yerde. Onu biz müştehitliğine ki güvenliğimiz var, müştehittir. Yaxşı, ama masum ki değil. Eğer yəqin ettim ki burada bu yanlış gelipti, o yanlış da yok. Yok diyeceğiz. Fərqimiz də ittifaqən hədislərə ki bugün baxırdım, İmam Həsən Əskəri Aleyhisselamın rivayətində bu fərqi buyurubdur. Hala vaxtında yetişəcək o hədislərə, hələ feylən hədis bəhsi deyil. Amma o hədislərə də yetişəcək, hala indi bu söz gəldi üçün buraya yetişdi, bunu deməliyəm.
Ravi deyir, İmam Həsən Əskəridən soruşur, deyir, ağa, siz deyirsiniz ki, siz buyurursunuz ki, Yahudiləri ittəxəzu əhbarəhum və rəhbanəhum ərbabən min dunillah, kendi alimlərin özlərinə Rəbb etdilər, Allah etdilər, Allahı bıraktılar, yapışdılar alimlərindən. Həzrət buyurdu, bu Yahudilərdən dolayı, bu Yahudilərə nazil olur, bu Yahudilər barəsindədir. Ravi deyir ki, ağa, Yahudilərin əvamları mallalarından, əhbarlarından alırdılar da. İmam buyurur, evet. Bizim də əvamımız mallalarımızdan alır da. Əgər bizimkində bu iyi bir işdir, bu onlarınkində niyə kötüdür? Əgər onlarınkində kötüdür, bizimkində niyə kötü deyir? İmam Aleyhisselam burada bunu buyurdu. Buyurdu ki, bəli, sizinlə onların bir fərqi var. O da budur ki, Yahudiləri Allah Qur'anda məzəmmət eləyib, səbəbi budur ki, onlar görə ki, alimləri fasıqdır, evet deyirdilər. Görürdü ki, alim rüşvə alır, haram yeyir, sərih yalan danışır, ondan belə deyirdi, əhbardır, ruhbandır, alimimizdir, gərək baxaq. Başqanımız da elə o deyəndi. Ona Allah deyir, təxəzu ruhbanəhum və əhbarəhum və ruhbanəhum ərbabən min dunillah. Bunlar çox kötü bir iş görürlər. Orada İmam Həsən Əskəri əleyhisselam İmam Sadıq'dan nəql edir, deyir İmam Sadıq da böyle buyurubdur. Buyurub, əgər siz də bir alim Əhl-i Beyt məzhəbinin alimlərindən gördünüz böylədir, yox, ona evet demiyor. Burada yazmışam, hədisi yoxdur. Gətirim. Hazret buyurur ki, budur bak. Buyurur ki, فَاِنَّ اَوَامَ الْيَهُودِ كَانُوا قَدْ عَرِفُوا عُلَمَاءَهُمْ بِالْكِذْبِ السِّرَى. Yahudiler bakırdılar, gördüler ki alimleri aşkar yalan deyirlər. Və əklil haram, haram yeyirlər, rişvə alırlar və təğyiril əhkam, əhkamı dəyişirlər. Və istəbru bi qulubihim ilə ənə mən fəalə zalikə fəhvə fasıq. Qəlblərində də bunu bilirdilər ki, hər kəs bu işləri yapsa, fasıq olar. Yaxçı, la yəcuzən yüsəddəq ələllah. Bir adam ki, fasıqdır, gərək ona əvət deməyəsən. Onu vasitə etməyəsən kəndi ilə Allah arasında. Fəlizalikə zəmməhum. Ondan dolayı Allah bunları deyib, Yəhudilər kötü bir adamlarıdırlar. Və kəzalikə əvamına. İmam Aleyhisselam buyurur, bizim dəvamımız. İza ərifu min uləmaihim. Əgər baxdılar, gördülər ki, alimlərimiz əl-fisqə. Ərifu min uləmaihim əl-fisqə. Baxa görə ki, alimimiz fasıqdır. Əz-zahir, aşkar günah eləyir. Və ləsəbiyyə, əş-şədidə, şədidən mütəəssibdir. Yəni, həqiqət dalısıcan deyir. Bizim dəstə, onun dəstə, bizim quruq, onun quruq söhbət eləyir. Və təkalüb ələd dünya, dünya üstündə biri-biri ilə tartışmadadılar və həramıha, dünyanın həramın yeməkdədirlər. Fəmən qəllədə mislu haula fəhuvə mislul yəhud. Hər kəs böyle alimdən təqlid eləsə, Yəhudi kimindir, Yəhudilər kimindir. Əl-ləzinə zəmməhumullah bi təqlid li fəsəqəti uləmaihim. O Yəhudilər ki, onları Allah məzəmmət eləyibdir ki, fasıq alimlərindən təbəyyət eləyirlər. Fəəmma mən kanə minəl fuqaha, bunu şahid çox eşitmiş olasınız. Amma o fəqihlər ki, sainən li nəfsihi, kəndi nəfslərin kontrol edirlər. Hafizən li dinihi, dinlərin hifz edirlər. Muxalifən əla həvahu, kəndi havayı nəfsləri ilə muxalifdirlər. Mutiən li əmri mevlahu, tabi edilər, mütidilər imamlarına. Fəlilövamən yuğəllidu. Cəmaat onlardan gələ təbəyyət eləyələr. Ondan sonra Həzrət buyurdu, vəzalikə la yəkunu illa bəzə fuqəhə-şiə. Bu həbbisi deyir. Bəzi şiə fəqihləri müştəhidin bəzisidir. La kulluhum, həbbisi deyir. Fəmən rəkibə minəl qəbayih vəl-fəvahiş mərakibə uləmə-ləmmə. Hər alim ki, bu məzhəbə özün yapışdırıb, amma qəbih işlər görür,
günahlar işləyir. Ammə uləmaları kimi, onların uləmaları kimi. فَلَا تَقْبَلُوا مِنْهُمْ اَنَّا شَيْئًا Bizim tərəfimizdən onlar sizə bir söz desələr, qəbul etmiyorum. وَلَا كَرَامَةً Onlarda bir xeyr yoxdur. وَاِنَّمَا كَسُرَ التَّقْلِيدِ فِي مَا يُتَحَمَّلُ اَنَّا اَهْلَ الْبَيْتِ لِذَالِكِ Həzrət buyurur, bu ixtilaflar ki, qarışıqlar vardılar bəzi hökmlərdə, bundan qaynaqlanır. Yəni, fasıq alimlərdən qaynaqlanır. Niyə? Buyurur ki, لَاَنَّ الْفَسَقَةَ Fasıq alimlər yetəhəmməlun ənna bizdən örgəşirlər bir sözlər. Fəyuharrifunahu dəyişirlər. Və əsrihi habbisin dəyişirlər. Fəcələhum və yəzəun bəli. Licəhlihim çünki cahildilər dəyişirlər. Və yəzəun əl-əşya ələ qeyri vəcə. İşləri dəyişirlər, başqa yerində qoyurlar. Qilləti mərifətihim çünki mərifətləri yoxdur. Bunlar bir iddəsi cəhlidən, mərifətin olmamazlığından, bir iddəsi də və axərun yətəəmmədun əl-kezbə əleyna. Bəzilərdə bilə-bilə bizə yalan yapırlar, bizə nisbət verirlər. Həzrət buyur, bunlardan yox. Bunlardan yox. Pəs məsumun vilayəti heç bir söz yoxdur. Çünki məsumu dedikdə kimdir? Bundan öncə dedik muxləsin, müstəfin, əl-əxyar, şeytan deyib, mən onlara yaxlaşanmaram, Allah deyibdir, leysələkə əleyhim sultan, mənim bəndələrimə sənin səltənətin yoxdur filan. Bəlkə yetişəcək o, hələ yenə işarə edeyim, İmam Cəfər Sadiqin hədisində vardı ki, Allah rəhmət eləsin, bizim müştəhidlərdən biri də var idi, buna etiqadı var idi. Elə yol elə düz anlamışdı. O elə düz anlayıbdı. Mərhum Şeyx Əbdülnəbi Iraqi rəhmətullah aleyh mötəqid imiş, bir əqidəsi buyurmuş ki, bir mərcədən təqlid eləmək olar ki, kəramət sahibi olur. Əqidəsi buyurmuş. Deməyiblər, iş risalədə yazılmayıb. Demişəm bunun hikayətini, Seyyid Əbləsən Nisvanın hikayətini demişəm. Bəzi arkadaşlar eşidiblər məni. Ona görə də deyirdi, mən ondan dolayı da mərhum Seyyid Əbləsən İsfahanını sevməzdim. Çünki fikir edilmiş Seyyid Əbləsən İsfahanının kəraməti yoxdur. Sahib kəramət deyil. Sonra bir işlər olur ki, məlum olur ki, Seyyid Əbləsən İsfahani ittifaqən o müştehiddir ki, İmam-ı Zaman ona çox nəzəri var. Biri də bir ağa var idi, Şeyx Məhmud Hələbi var idi. O da deyirdi, bir gün mən Seyyid Əbləsən İsfahanın önündə Seyyidlə biraz elə konuşduq və tartışdım. Şeyx Məhmud Hələbi müqəddəs alimidir, biraz bir xas əqidələri, özəl əqidələri var idi biraz. Dedi, Seyyid Əbləsən İsfahaniyə dedim ki, İmam Zaman yaddan çıxıbdır. Elə hər alim, hər kəs elə hərə bir tərəfdə elə kəndi fikrindədir filan deyil. İmam Zamanın fikrində olan yox. Ərz edeyim xidmətuza. Deyir, dedim, ağa da qulaq asırdı, dinləyirdi mənim sözlərimi. Deyir, biraz sözlərim, biraz acılaşdı mənim sözlərim. Deyir, Seyyid Əbləsən İsfahani qızdı. Buyurdu ki, şeyx dur ayağa görüm, dur o sandıq biz deyərik, o sandığı aç. O sandığın altında bir kağız var, orada kitabların altında. Onu çıxart gətirirəm. Deyirdi, durdum, açdım, sandığın altından kağızı çıxartdım, gətirdim, dedi, oxu kağızı. Deyir, gördüm, bir dənə gözəl xəddinə yazılıbdır ki, Seyyid, otur, eclis fi dəhlizə mənzilik və əftilin nas və nəhnun ənsuruk Hüccət ibn-i Həsən-i Məhdi mür. Otur Yunan qapının girəş yerində, övün girən yerində otur, cəmaətə fətva ver, biz də sənə yardım edəcəyik. İmam Zamanın adı və möhrü orada deyir, dedi ki, bir belə şeyx, bir belə demə mənə. Mən burada kəndi adımdan oturmamışam. Ağanın dirək əmridir. Bunu o yazıb mənə verib. Allah rəhmət eləsin, mərhum Şeyx Əbdülkərim Hairi də buna bir oxşar bir hikayəti var idi. Çünki ömrünün axirlərində Şeyx Əbdülkərim Hairi Rızvanullah aleyh bir nəfəri yolladı Seyyid Muhammed Hüccəti Qul Kəmərinin xidmətinə.
Seyyid Muhammed Hüccət Kemeri Türk mallıydı, seyyididi, Təbrizin yakınındanıdı. O büyük müştehididir, çok büyük müştehid, sahibi keramet, azamet, bir deryaydı yani, bir tane derya. Deniz elə, təsəvvür edin. Hacı Şeyx Əbdülkərim buyurdu ki, Seyyid Muhammed Hüccəti çağırın gəlsin bura. Seyyid Muhammed Hüccəti çağırdılar, geldi. Hacı Şeyx buyurdu ki, bundan sonra namazı get hərəmdə sən qıl. Mən də gəlmirəm. Ay Seyyid Muhammed Hüccət deyir, yok ağa, Allah sizi bize hepsi eləsin, inşallah böyle olmaz. Siz olan vaxtda bize məsləhət deyil, biz qılanmarıq filan böyle şöyle. Biraz diyenden sonra Hacı Şeyx biraz rahatsız olur, buyurur ki, Seyyid, o namazı ki mən orada hərəmdə qılırdım, İmam-ı Zamanın direkt kendi əmri ilə qılırdım. İndi getmirəm ora, ayaqdan düşmüşəm, gedəmirəm. Gedəmirəm, deyirəm, sən ged, o namaz qılınsın orada. Gedəmirəm, mən ayaqdan düşmüşəm da, yeriyəmirəm. Deyir, dedim, ağa, nə cür Həzrətin direkt əmri ilə, kendi buyurduğu ilə qılırdım. Deyir, buyurdu ki, Rıza Şah ki, bu hicabları bayanlardan aldı, da hicabı yığışdırdı, bayanların başından çadraları aldı. Onda mən də gördüm ki, şəhərdə bayanlar başı açıq dolanırlar. Mən dedim, dayı, mən evdən çıxmayam gərək. Dayı, namaza da gəlmirəm. Niyyət elədim, namaz üstündeydim, zehnimdən bunu zəd elədim ki, dayı namaza gəlmirəm. Sabahdan namaza gəlməyim. Namazı qutardım, deyir, ikinci işa namazını, xiftən namazını ki qutarmışdım. Elə təsbihat ərbəni deyirdim. Deyir, gördüm ki, ağa əlin qoydu mənim sağ çiynimə. Elə böyle baxanda tanıdım ağanı. Çünki bundan öncə də görmüşüm Həzrət. Deyir, ağa əlin qoydu mənim çiynimə, buyurdu ki, Şeyx, hər zat gedib bir dənə bu namaz qalıb. Sadəcə bu qəlbində niyyət eləyib, ha? Heç bir kəsə bunu söyləməyib. Deyir, ağa buyurdu ki, bir dənə bu namaz qalıb. Onu istəyirsən gəlməyəsən. Deyir, mən bu cür baxırdım, deyir, buyurdu, gələcəksən və bu namazı devam edəsən. Dedim, çəşm. Mən o vaxtdan da bu namazı burada gəlirdim, ağanın kəndi əmri ilə gəlirdim. İndi də ayaqdan düşmüşəm, gələnmirəm, səni çağırmışam, get sən qıl. Ərz edeyim xidmətinizə, bunlar bu kəramətlər, bu fəzilətlər filan bəzisidir. Böyle alimlərimiz var. Bunu aktarmaq gərək, bunu bulmaq gərək. Yox, böyle deyil ki, hər kəs qapısına bir dənə tablo vurdu ki, bu mərcə təqliddir, bir risaləsi oldu, tozil məsail oldu, müştehiddir, bundan onun fərqi yoxdur, yox, fərqi var. Gərək bizə sabit ola ki, bunun kəraməti var, bunun təqvası var, özel bir şəxsidir. Bu cür Hacı Şeyx Əbdülkərim kimi, Seyyid Muhammed Hüccət kimi, Seyyid Əbülhəsən İsfahani kimi bu cür müştehidlər. Vilayət biz ərz etdik ki, məsumda ki məlumdur. Məsumdan geçəndə sadəcə bir insan olar ki, sadece bir insanda vilayet vardı ki, bile ona masum değilmir, ona masum değilmir, çünkü olabilir ki birden bir yanlış yapar, olabilir. Ama bile bu yanlışı etmez, günah eləməz. Siz deyirsiniz, ağay Bəhcət məsələn, ömrünün əvvəlindən axırınəcən bir dənə günah işləyibdir. Yox. Eğer şəkküz var, hər xeyir olur. Heç. Məsum deyir, buna göre məsum deyir ki, ola bilər xətası ola. Xəta. Bir zadı bilməməkdən dolayı bir yanlışı ola. Xətası ola bilər. Çünki məsumun xətası da olmaz. Yo, məsələn, Allah rəhmət eləsin, mərhum
Seyyid Əhməd Xunsari var idi. Mən inqilabdan sonra vəfat elədi. Ərzə və xidmət, böyük bir müştəhid idi. İnqilab cərəyanında heç bir dinmədi. İnqilab öncə başlananda, imamı təbid eləyəndə onda difa elədi, kömək elədi, yardım etdi filan. Sonra da ömrün axirlərində dinmədi, sakit oldu. Bu dinməyəndə ki, sakit olmuşdu, birkaç inqilabçılardan birkaçı var idiler ki, rahatsızdılar ki, Ağay Xunsari niyə, məsələn, dinmir, sakit. İmamdan vəqt aldılar, dedilər ki, istəyirik gələk xidməti var. Seyyid Əhməd Xunsari'nin konusunda sizinlə konuşmamız olar. İmam da buyurmuşdu, gəlin. Birkaç kişi böyüklərlə. Gəlmişdilər, imam əyləşmişdi, buyurmuşdu ki, sözünüz nədir? Dedilər ki, gəlmişik sizdən, soruşaq ki, icazə verirsiniz biz. Seyyid Əhməd Xunsari inqilabla, məsələn, girmir inqilaba, bir sözcət demir filan. Biz məsələn ondan bir müxalifət eləməyə zada. Deyirlər, imam rahatsız oldu çox. Buyurdu, mən dedim və siz gəlibsiniz, məndən soruşasınız ki, Seyyid Əhməd Xunsari Ovliya Allah'dandır ya yox. Gəlibsiniz, mən dedim və gəlibsiniz Seyyid Əhməd Xunsari, bunu soruşasınız ki, bu Ovliya Allah'dan biridir ya yox. Nə işiniz onunla? Yani imam istəyir, ben buyurdu bu Ovliya Allah'dan biridir. Valla biri dinir, biri dinmir. O məsləhət bilmir, onu kendileri bilərlər. Niyə dinir ya dinmir filan. Allah rəhmət eləsin mərhum Şeyx Cəfər Kaşifulğita geldi İran'a bir zaman. İran'da onda Şah Fətəli Şah'dır. O Osmanlı dövləsiydi. İran'daki şahımız Fətəli Şah'dır. Fətəli Şah'la ki görüştüler. Mərhum Kaşifulğita dedi ki, Fətəli Şah'a dedi ki, sen əmr elə cəmaətə bu əzanda ki, əşhədü ənə Əliyyən Vəliyullah deyirlər, Əliyyən Vəliyullah deməsinlər. Əmirəl-Mü'mininə Əliyyən Vəliyullah desinlər. Fətəli Şah dedi ki, fərqi nədir ondan bunun? Dedi, fərqi budur ki, Seyyid Əminə Ərəci ki Nəcəfdədir, o da Vəliyullahdır. Əgər Əli ilə bir onun bir fərqi olar, ya yox. Seyyid Əminə Ərəci də ki Nəcəfdə müştəhiddir, o da elə Vəliyullahdır da. Əşhədü ənə Əliyyən Vəliyullah ki bir şey olmaz. Hala o kişi oturmuşdu Ləndəndə oturub orada deyir ki, telefon aramışdılar, deyir ki, qardaşım, biz Şiə məzhəbindəyik, sən niyə bizə deyirsən müşrik? Biz ki müşrik deyirik. Qoy mən əqidəmi deyim, gör. Deyirəm mən şəhadətin, əşhədü ən la ilahe illallah. Deyir, yaxşı, o düzdür. Əşhədü ənə Muhammedən Rasulullah. Deyir, o da düzdür. Yaxşı. Ondan sonra deyir ki, bu iki kəlmə ilə bəyə İslam'a girmir adam. Deyir, ha, o birisini də de, o birisini də de. İstəyir onu deməklə şirk. Məsələn, deyir, o birisini mənədir. Deyir, Əliyyən Vəliyullah ki deyirsiniz, deyir, yox, əşhədü ənə Əliyyən Vəliyullah. Deyir, burada şirk oldu. Ya, burada şirk oldu, Əli Allahın vəlisidir, bu nə cür oldu şirk? Əgər Əlini Allahın vəlisi bilmək şirk olsa, elə Rəsulullah'a da Peyğəmbər bilmək şirk olar da. Çünki o da bir dənə bir kişidən danışırıq orada da. Bir kişini deyirik Allah'ın Peyğəmbəridir, bir başqasını da deyirik Allah'ın dostudur. O Allah'ın Peyğəmbəridir, bu Allah'ın dostudur. Əgər da başqa konuşmaq şirk elər, elə Peyğəmbəri də deyəndə müşrik olduq da, sadəcə gələk Allah deyirdik. Şeytan da deyirdi, səni deyirəm, Allah deyirdi, səni qəbul edirəm, səndən sözüm yoxdur. Deyirdi, bu Adəmə məni yollamamının sorağına. Mən buna səcdə eləyəm bərəm. Kəndivə nə qədər deyirsən səcdə eləyim. Deyirdi, yox. Kəndimə səcdə elə, bu da Adəmdir. Bu da Rəsulullahdır, bu da İbrahimdir. Bu da Musadır, bu da İsa'dır, bu da Ali ibn Əbi Talib. Nə cür şirk olur? Mən burada demirəm ki, əşhədü ənə Əliyyən huvəllah. Yıxılmış bu, Vəliyullah, Allah'ın dostudur. Ay Kaşifulğita buna razı deyir. Deyir, Seyyid Əminə Ərəci də Vəliyullahdır.
Bəlkə biz deyərik, elə Şeyx Cəfər Kaşifulqda da Vəliyullahdır. Seyd Əbləsən İsfahani da Vəliyullahdır. Seyyid Hüseyin Burucirdi də Vəliyullahdır. Bizim əlhəmdülillah Vəliyullahımız çoxdur. Gərək Əmirül-Müminin kəlməsi orada deyilə, tabi fərq ola başqa Vəliyullahla, Awliya ilahi, əlhəmdülillah çoxdurlar. Vilayət sadəcə məsumdan başqa o kişidə vardı ki, əməldə elə məsum olar. Məsum ona deyilmir, sadəcə imkanı var bir yanlış yapar. İmkanı var bir yanlışı ola, xətası ola. Kəndin də məsum bilmir. Amma o cür insanları o cür insanları elə Allah qorur. Əgər müxləsindən olsa, yanlışları o yerlərdə olmaz ki, ümmətə bir zərəri ola. Yanlışları o yerdə olmaz ki, ümmətə zərəri ola. Kəndi işində yanlış yapar. Nə cür kəndi işində yanlış yapar? Məsələn də, Allah rəhmət eləsin, mərhum Ayburucirdi oturub, bir dənə tələbə deyir ki, getmişəm, xidmətinə demişəm, borcum var, ondan sonra kötü şəraitliyəm. Bir əli attı bu taxçadan bir dənə paket götürdü, verdi mənə paket. Paketin içində biraz para var. Əlim buradan attı, götürdü, qoydu mənim ovucuma. Mən də təşəkkür elədim, durdum, qoydum cibimə, gəldim. Gəldim, öydə saydım, gördüm. Çox paradır. Məsələn, ağa qərardı mənə bir, məsələn, 1000 verə, elə bir, məsələn, 300 min verib, 400 min verib. Deyir, durdum, təkrar gəldim xidmətinə, dedim ki, ağa, elə bir yanlış olubdur bu işdə. Mən sizdən köməkliyi istədim, borcum var idi. Siz mənə verdiyiniz paketdə 300 min var idi. Bir öv pulu, bir öv parası. Ev almaq olar. Dedi, hangi paketi deyir? Ben dedim ki, bu paketdir. Dedi, o evimizi satmışdıq, başqa ev alaq. Onun parası o paketin içindeydi. Day sənə qismətinmiş, day göt apar. O sənə qismətinmiş. Dedim, yox da, mən verim, mən elə mini görər falan. Dedi, yox da, onu elə məndə, öyle Allah'ın təqdiriymiş ki, o sənə yetişir. Göt apar, get kəndi o ev al yine. Ayburucirdinin yanlışı bu olar. Kendi evinin parasını yanlış yapar, verer bir dənə tələbiyə. Ondan da sonra gətirib qaytaranda deyər, yox da, o sənə qismətmiş, göt apar. Hala, belə zatlardan bizə qismət olmaz. Əlbəttə, Ayburucirdiyə qismət olanı yox, o tələbiyə qismət olanı bizə qismət olsun. Yox. Ərz edeyim xidmətinizə. Bunlar ki, Awliya-i ilahidirlər. Bunun bir dənə yanlışı olsa, heç vaxt Allah qorur. Ümmətin zərərinə onun vilayəti olar. O adamlardan oldu əgər. Ki, elə bir məsum kimin ola da gərək. Müntəha 14 məsuma bir ulaşan, çatan olmaz. Onlar başqa bir kişidirlər. Başqa bir insandırlar. Onlar Allah'ın ən yaxın müqərrəbləridirlər. Amma bizim Awliya-i ilahidən o müştehid ki, tam ərxeyn olaq ki, böylədir. Nəfsaniyyat yox. Mütləqa. Nəfsaniyyat yox. Daim Allah'ın zikrindədir. Daim Allah'ın razı niyazdadır. Daim yapışıb İmam-ı Zamanın ətəyindən bırakmıyor. Böylələr yanlışları da olsa kendi evinin parasını verer birine. Yanlış yapsa böyle bir yanlış yapar. Yanlışıyla cemaatin evini yıkmaz. Aha, bunun vilayeti var. Yok öyle herkes fıkhı bilir vilayeti var. Yok. Kimdi? Bu daha. Hadis okudum xidmətinizə. İmam buyurdu zalikə bəzi fuqaha eşiyə. Bəzi, la kullu. Həbbisi deyir. Ondan sonra bu hadis, bu ayəni ki